Mevlam o gün verdi, xanım Zəhra can verir. Amma çox istəyirəm dinləyəsəm bu yerləri. Xanım Zəhranın can verən anlardır, Fizzə xanım deyib, Mevla Əli icazə alır, qapını döyür. Əm qız Zəhra icazə var, girim otağa, xanım deyir, əm oğlu gəl. Birdən otaq xəlvəc olur, ikisi qalırlar, söhbət eləyələr. Mevla deyir, Zəhra can, mənə xəbər ver, necəsə? Halın necədir, ay Peyğəmbərim mənə əmanəti. Deyir, Əli can, halım bir yana, sənə mənim sözüm var. Mevla deyir, gördüm xanım Zəhranın gözlərindən yaş gələ-gələ, dodaq da titriyir. Dedi, Əli can, bilirsən nəyə ağlayıram? Dedi, Zəhra can, nəyə ağlayırsan? Əli, babam Peyğəmbərdən sonra hər zaman iki çıxıb dolanardım çöldə, küçədə. Görürdüm bu Peyğəmbər qızı Zəhraya artıq heç kəs səlam vermir. Zəhra can, Mevla deyir, bunu eşitdim, mən başımı saldım aşağıya. Dedim, Zəhra can, buna üzülürsən, sənin halın ki yaxşıdır, Əli, sənin halın nədir? Sənin halın məndən deyəm ağırdır, Zəhra, sən buna üzülürsən, Mədinə xanımları, bu cəmaət sənə salam vermirlər. Amma mən Xeybər fəth edən Əli, bu cəmaətə salam verirəm, mənim salamım alırlar vadimə, vadimə. Ən çətin imam zaman ağanın ağlıdır, bilmirəm hayanda tənha ağlayır sana imam zaman. Bağışla halından bir qəbəri, ağacan, ağacan. Ağay Əbnəl Həsən, üzr istəyir ki səndən ağa, yaralı qəlb və aşıqlərin canı fəda. Mismar bilmirəm neylədi məzlum ana var, fəqət ərz eylirəm, gül kimi Zəhra soldu, tək qoyub Heydər məzlum cavan yaş öldü. Gün o gün oldu qərəz Fatiməni şah cinan, sinəsi yar Əli tabutə qoyubdur nigəran. Günüz vəqti xanım Zəhra dünyadan gedib, canını ruhun tapşırıb, amma vəsiyyət var Əli. Peyğəmbər məzlumə qızını gecə vaxtı dəfn eləyərsə, niyə ya Fatimə Əli, istəmirəm düşmənlərim, Əhl-i Beytin düşmənləri, Zəhranın nə məzarın canıya, nə dəfn olduğu anı bilə, gün o gün oldu. İmam Əli deyir, gətirdim xanım Zəhranı, gətirdim o dilbərimi. İlahi, sən bu əllərə qüdrət vermişsən Xeybəri qaldırıb. Sən bu əllərə qüdrət vermişsən İslamın düşmənlərini öldürüb. İlahi, rəva bilirsən bu əlinə Zəhranı torbağa qoya. Allah, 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 sinəsi yar Əli tabutə qoyubdur nigəran. Gətirib Yasəmənin dəfn eləyən alə cinan, qoydu tabutu yerə, saldı əhibbanı yola. İmamın o dostları Səlman filan hamı gəldilər imamın yanındadılar. 3-4 dənə vəfalı sadiq dost İmam elə ki ora qədər gətirdilər bəqiyə, dəfn eləyəndə dedi, əzizlər,
istəyirəm xəlvət olam. Hamız gedə bilərsiz, tək qaldım ola. Qoydu tabut yerə, saldı əhibbani ola. Dedi zəhranı gərək, heydər özü qəbrə qoya, qəbrə qoya. Hərə bir səmtə gedib qaldı Əli Şir Xuda. Gözlərindən tökülür surətinə əşk əza. Bilirsən nə dedi? Baxdı o soyuq məzara, baxdı qanım Zəhranın soyuq bədəninə. Dedi Zəhra, bu əlini heç kim ağlayan görməyib ha. Zəhra heç kim deyə bilməz əlini gördüyü ağlayan zamanda. Fəqət bugün aləm əlinin ağladığın görür Zəhra. Gözlərindən tökülür surətinə əşk əza. Dedi bir kəlmə fəqət dilbərinə şahibla. Zəhra, bir dənə sözüm var sənə Zəhracan. Dedi Zəhra, dedi Zəhra, bu gecə sən də əlinin daşına at. Yorulubsan bilirəm qəbrdə sən rahat yat, rahat yat. Amuca desin ya Hüseyin, ya Hüseyin, ya Hüseyin. Mövla bilmirəm necə dəfn elədi xanımı, xanım Zəhra kimi bir xanımı verib əldən. Bilmirəm o əllərlə necə xanımı dəfn elədi. Axırda qaldı tək tənha, o qədər dərdi dil elədi. Axırda əllərin qaldırdı, dedi ilahi. Xudaya bir xanım vermişəm əldən, ki bənzərdi mələkutə. İlahi bu sənin Fatımındı, İlahi güləndə səndə razı olmuşsan, İlahi qəzəblənəndə qəzəbin ardı Xudaya. Bir xanım vermişəm əldən, ki bənzərdi mələkutə. Aləmin səcdəsi qurban nəyə? O bir əlli qunucə, yaralı əllərə qurban. Ya Zəhra, bilmirəm xanım Zəhra ilə necə vida edir. Mövləmə deyir ki, Zəhra can, yəqin belə deyər də, deyər Fatımə, səni qoyub getmək çox çətindi, amma Zeynəbin ürəyi partlayır. Amma Zeynəbi də aram eləməliyəm ha. Çox güman belə deyər də. Gəldi evə, gəldi gördü xanım Zeynəb, bilirsiniz day tarixi bilən, oturub o qapının dalında. Başladı balalarından hal zor icmağa Hüseyin can, aram o. Zeynəb, Həzər, ağlama bala. Kimə ki ağlama deyirdi? Kimə ki ağlama deyirdi? Uşaqlar deyir, gördü, babamız bizi sakit elədi, keçdi bir dənə xəlvət odağa. Başın qoydu soyuq divara, belə hönkür-hönkür ağladı. Ay, Fatımə! Tək qoyubsan əlini, tək qoyubsan əlini. Hamı cəm oldu babasının yanına, İmam Əlinin yanına, övladları cəm oldu. Dedi, babacan, anamız çox məzlumə, çox yaralı halda dünyadan gedib. Ürəyimiz partlayır, atacan. Nə bilirsiniz, balalarım, nə görürsən? İmam Əsən ağanı dilləndirdi. Nə deyər İmam Əsən ağa? O dedi, saniyonu vuran da mən görmüşəm. Biridir saniyona sili vuran da var idim. Biri der qapı qanı, qapıya qanı axan da var idim. Biridir Möhsünə həzrətlə baxan da var idim. Balalar naləsi qəlbi fələyi dağlar idim. Hamıdan çox, amma Mövla özü bərk ağlardı. İmam Əsən ağa başladı, Həsəncan, mənim xəbərim var, amma bir də dilindən eşidir, anavın yar ələnməyi,
İmam Həsənə qalxıb qəlbi doldu. Babacan, ən böyük müsibəti mən görmüşəm. Bilsən ki, Həsən oğlum nənələrdə ölüb. Nigaran olma oğul, qanə gərək qan olsun. Demənə küçədə Sami necə vurdu anavi. Danış ataya, danış babaya. Demənə küçədə Sami necə vurdu anavi. Ağlama ay bala, canım sənə qurban olsun, qurban olsun. Həsənin rəngi saraldı eşidəndə bu sözü. Həsənin rəngi saraldı eşidəndə bu sözü. Ay, ay, qolunu boynuna saldı, yaş ilə doldu gözü. Dedi bir söz, məni məhzur edil, əfkar elədi. Atacaq, bağışla məni, dedi bir söz, məni məhzur edil, əfkar elədi. Nə oldu bala, səni vurdu anama, silini bimar elədi. Bimar elədi, anamın halı yox idi, ayaq üstə dayana. Babacan, mən ki uşağam, gücüm çatmadı. Amma qeyrətim də yol vermədi babacan. Gücüm çatan qədər dedim, namərd vurma anamı. Bu peyəmbərin balazıdır. Anamın ağlı yox idi, ayaq üstə dayana. Bu qəzadə anamı dərdə giriftar elədi. Baxmadı sani mənim, gözdən axan göz yaşıma. Anamın haqqı olub qəz, bunu aşkar elədi. Dedim ay zalim, uzaq dur, anama vurma belə. Qeyrətim dözmədi, dindim, məni vədar elədi. Məni vədar elədi. Məni vədar elədi. Mədinə əhli gəlin, oxşayan cəvan anami, qapı dalında qalıb şəhidə olan anami. Qapı dalında qalıb şəhidə